Bu müəssisələri yaratmaqla biz həm bu məsələləri, bugünün məsələlərini həll edirik, gələcəyin məsələlərini həll edirik. Nə üçün Azərbaycanda bizə lazım olan bütün istehsalat sahələri yaradılmaz? Sadəcə olaraq investorların inamı olmalıdır. Həm xaric, həm yerli investorların ölkəmizin gələcəyinə, bu da həmişə olub, bugün də var. Gözəl investisiya iqlimi olmalıdır. Və Dünya Bankının Doing Business hesabatında biz 10 ən islahatçı ölkə sırasındayıq və dünya miqyasında 28-ci yerdəyik. Sabitlik olmalıdır, xalq iqtidar birliyi olmalıdır, əminamanlıq olmalıdır, təhlükəsizlik olmalıdır və bunu da biz nail olmuşuq. Artıq müharibə də başa çatıb, Dağlı Qarabağ münaqişəsi də tarixdə qalıb. Ona görə mən tam əminəm ki, bugünkü Azərbaycana investisiyalar İlk növbədə qeyri-neft sektoruna daha böyük həcmdə gələcək.